Sən necə fikirləşirsən? Ailədə məsələn sən də ailədə övladların var, gözəl ailən var, Allah xoşbəxt eləsin. Olsun, olmayanlar əksinə. Amin. Bu evdən gəlməlidir də yəqin ki, evdə məsəl üçün valideynlər sevgini vəsf edəndə, öz gəncliyindən, sevgisindən söhbət edəndə uşaqlar bunu duyurlar axı, eşidirlər. Yəni uşaqlar bunu sevgi ilə böyüyürlər. Sən bu istiqamətdə nə kimi işlər aparırsan? Məsələn evdə öz oğlun nə edirsənsə hamısını götürür də yəni. Ben bildiğim bir şey odur ki, benim özüm de çok sevilen uşaq olmuşam. Çünkü benden sonra evlad olmayıb, iki uşağı biz, bacı kardeşim. Həddindən artık sevilmişim. Ben hiç vaxt soruşmamışam bana, bacın senden büyüktür. Büyüdü benden, iki yaş. Ne işle məşğuldur? Tip sektorundadır. Salamlayıram sizi buradan. Könül xanımdadır. Könül xanım, salamlayıram sizi. Fərdə mənim. Nane, mükəmməlsən də Nane. Heç bir jurnalistin, heç bir aparcının vermədiyi suallar versin. Amma maraqlıdır axı, bacı qardaşdır. Nə qədər bir dostluq var aralarında. Mən bilirəm yəni bunu. Və mən Könül xanım sizi salamlayıram. Fərdə mənim, yəni neçə ilik dostumdur. Heç biz efirdən öncə mən tanımışam Fərdanı. Tibb Universitetində təhsil alanda Çinarla bir Çinar rəqs ansamblının üzvü idim. Fərdə ora gəlmişdi, Dövlət televiziyasında bir veriliş çəkilirdi. Oradan tanıyıram. Bəli, ben dövründə, yəni indi də eləsəniz, yəni mən fərqi yoxdur. Sənin istedadın ilk gündən görən kimi bəlli idi. Yəni fərqi istedadlı bir insandır. Sən dedin ki, bundan nəsə var, qurban aldığım buna nəsə. Nəsə bir şey var ya bunda. Bəli. Hökmən xanım, inşallah ki sizinlə görüşmək nəsib olar bizə. Bəli, inşallah, inşallah. Amma onda da var mı belə istedad, məsələn, güldürsün, parodiya edə bilsin və yaxud da ki necə yoxsa? Yox, yox, amma biz ikimiz də şir bürcüyük. Hə, mən çox vaxt deyəndə ki, bürcə inanırsan, inanmaq nə deyə, hər şey yaparıb, özü də bu qədər inanma söhbətini eləyib, sonradan da bu, nə bilim, falan filan məşğulluyam, məşğullan başqa bir coğrafiyada çox çətin tapılır, ha. Hamı deyir ki, eləmə, eləmə, elədir, fala inanma, faldan qalma məsələsi var. Astrologiya böyük bir elidir. Amma astrologiyadır, yəni bu da bu milyonlarla insanlar, bu büdcə altında doğulan insanların bütün xarakterləri orada cəmləşib. Bir ki, isə istisnalar var, yüksələni var, yıxılanı var, pəncərə açıq qalan var, hava çəkər. İli var, yəni plan. İllər var günə görə. Ümumilikdə götürəndə oxşarlıq çoxdur. Oxşarlıq xarakterlər çoxdur. Siz ikiniz də şir bürcüsünüz və? İkimiz də şirik. Var demək ki. Bacım ayın 9-udur, mən ayın 12-siyəm. Hətta uşaq vaxt elə bilin ki, bacım anadan olur, 3 gün sonra anadan olmuşa, 4 gün sonra. Mənə elə gəyərdə vaxtı. Amma yox, bacımda deyib gülmə, yumor hissi aydın məsələdir ki, hər şeyə gülmür. Hə, yəni belə, amma mənə də çox müdaxilə eləmir. Amma liderlik keyfiyyətləri, işdə, rəhbərlik falan, onlar hamısı özünü göstərir. Allah uğurlu eləsən. Yaxşı, bəs bu valideynlərdə kimdəsə var mı belə güldürmək hissedadı, yoxsa ki... Atam çox qaraqabaq insandı. Sən tam əks olmuşsan. Çox qaraqabaq, amma anam zarafatçıldı. Anam tərəf ümumiyyətlə. Xalalarım, dayılarım o qədər də yox, amma xalalarım çox... Bir yerə düşəndə orada başlayırdı. Bir həngamə, bir adamı götürsünlər, qoysunlar ortalığa, onu gecə səhərəcən elə çildirlər onu deyib, bir adam qalmır o nəsildə. Allah bilə, çox dəhşətli dərəcədə, yəni... Yəni, deyib gülməyə meylon anam tərəfdə, oğullar da anaya daha çox çəkirlər. Sən deyirsən ki, sənə bir şey sevilən evladda, ya aydın məsələ, evin bir oğlusan. Bəs bu, belə zarafatçıl olmağın sənin, sən bilmirəm, nə qədər dəcəllik, şıltalıqdır, uşaqlıqdır eləsən, bilirəm ki, atan sənin baxanda bir baxışı, bir belə... Çox zəhimlidir. Zəhimlidir. Çox zəhimlidir, həm. Amma sənin belə zarafat... Mənim maksimum döyülməyim çitmə olub, çitmə. Belə bir dənə çitmə. Çünki bizim nəsil ümumiyyətlə... Amma güldürə bilibsən mi atanı? Bilmirəm. Gülüb-gülməyib bilmirəm, onu yalan deyərəm. Ya, ola bilməz axı, sənə nə qədər bilməyəsən ki, atanı güldürə bilirsən. Bizim nəsil riyaziyyatçılardır ümumiyyətlə. Əmim, elmlər doktordur, professordur. Moskvada, universitetdə müəllim işləyir. Riyaziyyata çox meyillidir bizim nəsil. O vaxt mən riyaziyyatın üstündə məni vururdu. O da çitmayla. Bir çitma da elə bir ki, birimlə səhərə ki,
mamili uşaq döymək falan bulan əleyhinəyik. Bunlar hamısı zarafatdır. Əlbəttə ki, bunlar hamısı zarafatdır. Ve Fərda sözünü başlandı belə dedi ki, mən evdə sevilən, yaxşı belə sevilən övlad olmuşam. Çox ərköyün böyümüşəm. Çox ərköyün böyümüşsən və təbii ki, valideyn bir belə zəhmi olmalıdır da övladın sevə, amma bu sözsüz ki olmalıdır. Belə bəli. Tam başlı-başına da olmaz axı. Bəli. Çünki formalaşmasında nə görürsə böyüyündən görür də böyük istiqamətləndirir. Düşünürəm ki, ümumiyyətlə 10 yaşına qədər uşağa qətiyyən toxunmaq olmaz. Elə mən səhv etmirəm, hansısa bir millətdə bunu oxumuşdum ki, xalqda bu 10 yaşına qədər Yahudilərdə deyəsən bu belə idi. 10 yaşına qədər toxunmalar uşağa qətiyyən heç bir söz demirlər və 10 yaşından sonra sözlə, yəni uşağa azadlıq vermək lazımdır. Rahatlıq vermək. Sən özün necə öz övladlarla rahatlıq vermirsən? Əminəm ki, bütün valideynlər bir məsələn uşaq da hətta bərkdən ağlayırsa olurdu, uşaq ağlayır, nə isə. Xüsusi o qədər təlimlər var. Bu gün o vaxtki dövr deyil. İnterneti açanda elə... Üstündə də uşaqdır da. Yox, verilişlər var ki, ağlayırsan nə üçün ağlayır? Xüsusi talk show-lar var elə. Yəni, o qədər gözəl psixoloji belə verilişlər var ki... Bizimkilər sovada qısa yoldan gedir. Ən kəsmə yoldan gedir, səsi kəsirlər. Amma deyir, uşaqlar, evladlar valideynlərin parodiyasıdır. Bildiyimiz bizim parodiyamızdır. Allah-u Teala elə sistemi elə qurub. Sənin uşaqda əsəbləşdiyin nə varsa onu düzəltməlisən özündə. Ona görə o dəqiqə qıçıq verir. Uşağın tərsdiyi, tərsdirsə deməli, sən ondan da tərsdirsən, onu səndən götürür, o göydən düşməyib ki uşaq. Ona görə, və uşaq da gəlib səni tərbiyə eləməyə. Yoxsa onu döyüb-döyüb təzdən yenə də öz istədiyin kimi böyüdəcəksənsə, ikinci bir sən yetişdirirsən, yəni başqa bir şey gözləmək olmaz. Mətlə, sən hər zaman eynlə valideynlər, atandan uzaq yaşamışsan sən bir dövrdə? Uzaq deyəndə ki, yəni atam işləyibdir biz ana ilə bir yerdə də. Ata uzaqda işləyir. Bəli, bəli. Mənim atam yol mühəndisi, yol mühəndisidir. Olub rayonlarda işləyib, gedib Kiyevdə yol çəkibdir. Hətta. Polşada işləyib. Ona görə olub o qədər də... Çox həmişə yollarda olub, deyəni? Tez-tez görməmişəm və gələndən sonra da ata... Amma baxır mı indi bizə görəsən ata? İnşallah ki, baxır. Səncə qoşulam bizə efirə qoşa bilərəm atanı. Olar sizə söhbət eləyək biraz. Zəng vuraq sizə. Nə gözəl olar. İlk dəfə sən atanla söhbət edərik. Nə gözəl olar. Anan da danışırarım. Bir dəfə mən atanı Qardaş ARB kanalına bir veriliş vardı. Suallar verirdilər. Desən, adı nədir, yadına çıxdı. O verilişdə atamla bağlı bir xatirəm vardı, bir travmam vardı mənim. Mən kimya-biologiya liseyində oxumuşam. Onun sirri verilişi olub. Onun sirri. Həmin hazırlayan xanımdır, indi hal-hazırda bizim redaktordur. O mənə deyir. Gözəl, onun sirri proqramında. Aytaç! Aytaç sənə nə olmuşdu orada? Aytaç, Aytaç! Aytaç xanım. Atam gəldi orada, ki çox kövrəldi. Gəldi verilişə. O məsələ ilə bağlı, onun o qədər kövrələcəyini bilsəydim, heç vaxt o addım atmazdım da. Gəlsin onunla danışsın, çünki bir kilit nöqtəsi olaraq qalmışdı. O cür ərköyün böyüdülən uşaq, birdən-birə qoyuldum mən kimya-biologiya liseyinə və çıxdım ki, atam yoxdur. Necə? Otağı aldı mənim üçün. Sənətləşdirdilər. Özü o liseyi bilirəm, hamısı onu ki, universitetinə qəbul olurdu oradan. Çox çətin bir məktəb idi. Çox çətindir. Qara-qara əftər-əftər. Bəli-bəli. Kimya-biologiya liseyi. Orada otağı falan hər şey ayarladım. 6-7 uşaqlar, sinif yoldaşlarım qalan otaqlar vardı. Bir də 2 nəfərli bir otaq vardı. Onu danışdı, həll elədi. Oturduq. Sevinirəm ki, mən də atamdan heç vaxt təkbətək qalmamışam. Daha 9-cu sinifdə oxuyuram. Sevinirdim ki, bir yerdə qalacaq da bugün. Elə bilir ki, mənim yanımda qalacaq atam. Səhər gedici işə, axşam gəlib mənlə qalacaq. 9-cu sinifdə bir şəkilim var. Göstərsəm, deyəsəm, bu sənsən. Yəni, çox balacayam da, bildiniz. Və o cür də ərkönlüklə böyümüşəm. Və çıxdın sinifdən gördün ki... Sinifdən yox, hələ oradayıq. O pişdəldə də. Bilirəm, uşaqlar orada qalırlar. Oradaydıq. Mən dedik ki, get su gətir, çay qoyaq. Krafinkanı götürdüm, getdim, kalidorun o başındaydı. Getdim, suyu götürdüm, gəldim, qapını açdım ki, atam yoxdur. Elə bilin, sənə qoyub yediblər. Elə bildim, atdılar mənə, bildin necə? Orada çox pis olmuşdum, oradan qaçdım. Ki, sinifdən çıxdım, yataxanadan çıxmaq istəyəndə, orada bizdə komendantlar, mən bilmirdim, orada komendant olacaq, bizi qoruyan adam olacaq. O belə tutdu məni ki, hara gedirsən, hara? Dedim, bəs atam buradaydı, dedi ki, atan getdi. Hara getdi, dedi, getdi də, getdi, qayda otağı var.
Böyle çok şey oldu yaş. Da. Ha. 9. sınıf. 9. sınıf 2 yaş eliyor. Dehşetli bir şeydi de. Yani o mesele orada kabardı. Atam da ağladı, kövrəldi. Çok pis oldum da. Ben o veliş ondan sonra böyle bir defa orada kimse paylaşmıştı. Anons kimi gördüm. Sonra velişe böyle bakmamışam ki başka orada. Neler danışmışam. Ona görə zaman ötür. Amma məsələn bir bizdə belə bir məsafə belə deyək də, ümumiyyətlə Azərbaycan ailələrinin çoxunda bu məsafə var da. Sən sərhəd saxlayırıq da həmişə təbii ki. Amma bu gün bəli illərlə demək istədiyimiz sözlər olur ki, valideynlərimizə deyə bilmirik. Amma qəlbimizdə olan hamısı, bütün ən kiçik xatirələr qədər hamısı yadır. Onlar bilsələr ki, biz hər şeyi, nələri yadımıza saxlamışıq, hər şey yaddadır da, yəni hər şey. Mən ona görə yalvarıram bütün valideynlərə, xahiş edirəm, gənc valideynlər olsun. Əsas da bu, körpəlikdən bayağı onun mövzu da söhbət düşdü. Onlardan, yəni xahiş, yalvarıram, evlatlarınızdan dost olun, onlarla söhbət eləyin. Çünki o sizlə bir şey bölüşə bilməyən də çöldə özünə bir adam axtarır ondan söhbət eləmək üçün. Və orada da onun bir sualı var. O suala həlli də çöldə tapdığı üçün avtomatik çölə tələsir, çölə tələsir. Və çölə çox tələsdiyi üçün yenə də o kobud rəftar evdə davam edir ki, niyə evə gec gəlirsən, sən nə görmüsən çöldə və belə-belə-belə-belə. Qofoqluq varsa, bir az da qofoqluqlar böyüyür. Ona görə dost olun evlatlarımızdan. Baxmırsa görəcək, çünki verilişlər hal-hazırda demək olar ki, səni sevənlər o qədər çox da paylaşılır. Elə bir məqam söylə ki, buradan. İndi mən sənə xayiş eləmişəm də, mən biləyəm ki, sən biz dostuq. Mənim sözümdən keçmərsə. Amma atanı da belə təcrübləndir də. Deyinə ki, ata, yadına gəlir filan vaxtda, filan şey oldu. Bax, buna görə səni çox sevdim. Yadına gəlmir, filan şeydə, filan olmuşdu. Bax, o məqamda da səni çox sevmişdim. Mən bilirəm ki, sənin o filan zəhmətini də heç bir zaman unutmaram. Və sənin kimi gözəl bir valideyn olmaq üçün həyatım boyu çalışıram. Olarmı belə bir? Mən Bakı Dövlət Əmtəşdaslı Komersiya İnstitutunda oxumuşam. Birinci il girə bilmədim, qəbul ola bilmədim. Onsuz da mənim bir ilim var idi. Çünki mən yaşıma görə məktəbi tez qutarmışdım. Mən elə bil, birinci sinifdən üçüncü sinifə keçmişəm. Yaxşı oxuduğum üçün o vaxtı. Hətta mənim dilimdə qüsur ola belə. Yazılı imtihan vermişdik biz. Yazılı imtihandan məni birdən üçə keçirdilər. Və bir il qəbul ola bilmədim. İkinci il hazırlaşdım. Hazırlaşandan sonra qəbul oldum, pulluya düşdüm. O da birinci il qəbul ola bilmədiyimə görə qorxudan birinci pulluları yazmışdım ki, bəlkə məni pula görə salarlar, bildin necə? O vaxtı bilmirdi. Əslində elə deyildi. Elə deyildi əslində. Sistem oydu ki, hara düşdün, kompüter özü müəyyənləşdirilmiş. Ardıcılıq amma baxılırdı, necə yazmışam? Mən dedim, oturacaqlar orada mənə müzakirə eləyəcələr, bu yaxşı pulu var. Öz aləmdə alladırdım da, mənim balım kifayət eləyirdi. Pulsuza da düşməyə. Başa düşdüm səni. Birinci nəyə yazırdın, orada qəbul olurdu. Ona görə Elə qəbul oldum və bir ara oldu, artıq institutdur da, yəni məktəbdə də məni çox yaxşı geyindiriblər, təşəkkür eləyirəm, əllərindən öpürəm hər ikisinin, liseyə həyatında da, həqiqətən hər həftə gəlirdilər, bazarlıq eləyirdilər, əyin baş filan, deyirlər ki, atam xüsusilə və bir ara, bir müddətik getdi Moskvaya və mən onda... Çox güman ki, bilmədim da, indi mən təxminə yadıma gəlir. Getdi ora ki, mənim illiyimə kömək eləmək üçün də, çünki ödəniş olmalıydı artıq. Sonradan bildim mən onları. Getdi oradan pul göndərdi, haradasa bir 2-3 ay sonra pul göndərdi. O vaxtı Kaşmir paltolar moddaydı, dəvdə idi, mən də institut tələbəsi, birinci kurs. Gəldi pulu verdilər ki, afar ver instituta. Burada rəngindəri yaşıl. Yaşıl. Ha, ki, afar verin üstə, ödəməni elə. Bir pula baxdım, bir institut yoldaşlarımın Kaşmir paltolarına baxdım, əhqablar, utqan olsa əhqablar deyidilər belə, onlara baxdım. Ay Allah, əlim gəlmir o pulu vermək, deyirəm, atam gedib də, oradan işləyib göndərəcək də, deyil mi? İki aya bunu göndərimsə, atam Moskvanı dağıdır da, yəni evlad olaraq elə düşün. Ha, getdim, girdim. Şeyə, vaxtı ticarət mərkəzlərinin birinə, hamısını xərclədim əynimə başıma. Mam dedi ki, sağlıqla, amma gələndə özün cavab verərsən də, bildim necə, birdən gəldi. Dedim, yox, yəqin ki, oradadır.
Və bir müddət keçdi, üstündən bir iki ay filan keçdi, məktəbim də deyirlər də, pulda deyim ki, darıxmadım, amma da deyim ki, ay, mama danışanda deyirəm ki, əvəzə də göndərsin, oradan xırda-xırda ödəyəri, belə-belə-belə-belə, Allah bütün ölənlər rəhmət etsin, babam rəhmətə getdi, Məhəmməd babam, və onda atam avtomatik gəlməli idi, əmilərim, orada bir əmim var dediyim əmimdən, Cəhəl əmimdən bərabər gəldilər, o, bu, hüzür filan bitdi, və rahatdır ki, verilib də məktəbin pulu, mən də evdə söhbət açıldı, gəldim ki, bəs ata. Pulu xərclənib. Hə, pul xərclənib paltoyazı da, dedi, narahat olma. Narahat olma və sonra da həll elədi. Mənə məktəb və institut həyatında, ümumiyyətlə, yoxluq hiss elətdirmədiyin üçün ata və ana. Atam və anam, əllərinizdən öpürəm. Çox təşəkkür edirəm və sonra da mən də əminəm ki, evlad olaraq heç olmasa bir 20% də olsa mən də evladlıq borcumu yerinə yetirirəm və yetirməkdəyəm. Allah can sağlıq versin. Allah bütün valideynləri qorusun. Allah sənə kimi evlad. Amma həmişə atama dediyim odur ki, kaş ki biz dost olardıq, biz başqa şeylər eləyərdik, yəni bildiniz necə. O məsafə olmasaydı. Çox, bir də mənim qardaşım da olmayıb deyənə. O qədər ehtiyacım var ki, yəni. Amma sənin də evladlarına dostsan ona görə. Bəli, bəli.